Gəncə Regional Mədəniyyət İdarəsinin dəstəyi ilə Uşaq İncəsənət Məktəbi Nizami 88 adlı ədəbi, bədii, musiqili kompozisiya nümayiş etdirib. Prezident İlham Əliyev tərəfindən 2021-ci ilin Nizami Gəncəvi ilə elan edilməsindən irəli gələrək reallaşan tədbirdə Nizaminin Azərbaycan ədəbiyyatında 5 böyük poema bəxş etdiyi vurğulanıb. Şairin poemalarında ədalət, məhəmmət, insana, hörmətin öz əksini tapdığı önə çəkilib. Tədbirdə Nizami Gəncəvinin sözlərinə yazılan bəstələrə səslendirilib, şeirlər söylənilib. Həmçinin Uşaq İncəsənət Məktəbinin Gəncə Gönçələri rəqs ansamblinin çıxışı olub. Şəhərimizin Regional Mədəniyyət İdarəsinin əzlində olan musiqi məktəblərində, idarə və təşkilatlarında silsilə tədbirlər keçirilib və bu gün də həmçinin silsilə tədbirlərinin bir nümunəsidir. Biz Nizaminin 880-liyində Gəncə Şəhər Uşaq İncəsənət Məktəbinin müəllim və şagird kollektivi musiqili ədəbi bədii kompozisiya təqdim etdik. Məqsədimiz də ondan ibarətdir ki, gənclərimizə Nizami irsinin təbliğini təbliğ edək. Şəhərin mədəni kütləvi tədbirlərində həmişə bizim Gəncə Gönçələri rəqs ansamblımız fəal iştirak edir. Bizim kollektivin 35 üzvü var, 2 qrupdan ibarətdir. Bütün şəhərdə tədbirlər keçir, hansı sahədə, harada lazımsa biz orada hazırıq. Təzə rəqslər işləyirik, uşaqlarımız bütün festivallara, Türk ölkəsindəki uşaq festivallarına dəvət alır, getmişik, qəşək maliyyətlərlə qalib gəlmişik, çıxışları göstərmişik.